uşdur. Siz əvvəllər bizə koronavirusun müalicəsi ilə bağlı danışmısınız. Koronavirusun yaranma səbəbləri ilə bağlı da bizə açıqlama verməyinizi xahiş edirik. Mən siyasiyyətçi deyiləm. Mən siyasi rəhli deyiləm. Lakin bilin ki, koronavirus SARS virusu kimi, HIV virusu kimi ki, onların hamısının sənədləri yayımlanıb. Bu viruslar tədqiqat mərkəzində istehsal olunub. Abş bütün cinayətlərə əl atır. Dünyanın müxtəlif bölgəsində 200-dən çox biologik tədqiqat mərkəzləri var. Gürcüstan, Əfqanıstan, İraqda onların bioloji mərkəzləri mövcuddur. Kəşf olunmuş sənədlərə görə onlar 2002-ci ildə SARS virusunu elə bu biologik mərkəzlərdə istehsal etdilər və dünya əhalisinə hədiyyə etdilər. Çində bu virusa 8000 nəfər yoluxdu və 774 nəfər həyatını itirdi. Mən bu böyük şeytanın bu sahədə gördüyü parlaq keçmişi haqqında danışacağam və siz özünüz sualınıza cavabını tapmış olacaqsınız. 1932-ci ildə Abışın səhiyyə xidmətləri üzrə idarəsi siflis xəstəliyinin son sınağı bu ölkənin öz vətəndaşı olan 399 qara dəriliyin üzərində Alabama bölgəsində sınaq etdi. Hər şeydən xəbərsiz yerli əhali elə bilirdilər ki, Abış hökuməti onlara səhiyyə xidməti göstərir. Çox çəkmədi ki, insanlar siflis xəstəliyinə yoluxdu və çox ağrılı şəraitdə öldülər. Digər bir nümunə də deyə bilərəm. Abışın bu sahədə çox parlaq keçmişi var. Giya Abş dövlətinin birbaşa göstərişi ilə zəhərli siqar istehsal etdilər və feeder kaştronun istifadə edərək ölməsini istədilər. Bu terror aktlarının kaştronun istifadəsindən sonra işıq açıldı. Çox etibarlı sənədlər mövcuddur. Gedib oxuyum. Uzun illərdən sonra məlum oldu ki, Abş düşmən əsgərini zəiflətmək və məhv etmək üçün HIV virusunu istehsal edib. Test etmək üçün də Abş xəstəxanalarında ömürlük azaldığına məhrum edilmiş şəxslər seçildi. Onların özlərinin xəbəri olmadan onları azadlıq bəhanəsi ilə virusa yoluxdurdular. Həmin şəxslərin bəziləsinin immun sistemi güclü olduğu üçün ölmədi, həbsdən azad oldu və virusu bütün dünyaya yoluxdurdurdular. SARS virusu da bu növdür. Bir çox məsələlər var ki, mən burada onlardan danışmıram. Koronavirus, SARS virusu Avışın Cürdüstandakı bioloji tədqiqat mərkəzində yaradılıb. Lakin nə üçün Çində geniş yayıldı? SARS və korona Çində tapıldı. Çünki Tramp hökuməti bilirdi ki, Abşin iqtisadi inkişaf sürəti Çinin iqtisadi inkişafına çata bilməyəcək. Pekinin dünya iqtisadiyyatının qütbinə çevrilməsinin qarşısını almaq məqsədi ilə koronavirusdan istifadə etməyə məcbur oldu. İlk növbədə xatırlayırsınızsa, Abş Pekin hökuməti əleyhinə iqtisadi və tətbiqat müharibəsini başlattı. Müxtəlif növ sanksiyalar tətbiq etdi. Cömrük tariflərini artırdı və təzyiqlər göstərdi. Vaxtı ki, bu işlər effektiv deyil. Çünki Çinin iqtisadiyyatı dünya iqtisadiyyatı ilə bir-birinə qarışıb və bu avış iqtisadiyyatına ziyan vururdu. Ona görə müvəqqəti atəşkəs elan etdilər və bu müddət ərzində Gürcüstandakı biologik mərkəzində istehsal etdilər ki, yayımlasınlar. Əvvəl ki, şomay yeyitünə axı. Burada diqqətinizi bir məsələyə yönəltmək istəyirəm. Koronavirusun yayılmasından öncə Rusiyanın Sputnik agentliyi dəfələrlə Müdafiə Nazirliyinə istinadən elan etdi ki, ABŞ ordusu Gürcüstanda bir sıra biologik sınaqlar həyata keçirəcək. Bu bir xəbərdarlıq idi. ABŞ Çinin qarşısını almalı idi. Son vaxtlar da gördünüz ki, General Süleymanlı şəhid etdi. Onun terror edilməsi ABŞ üçün regionda bir putanc yaratdı. Bölge xalqları bu xəlsən şişini, yəni Abışı bölgədən qovlamaq istəyirdi. Abış hətta cürət etmədi İranın raket hücumunun cavabını verməsin. Belə bir vaxtda Abış həm Çinin qarşısına almaq və həm də dünya ictimaiyyətinin diqqətini başqa bir məsələyə yönəltmək üçün öz utancını kompensasiya etmək üçün 2019-cu ilin dekabr ayının 12-sində bu virusu yaymağa başladı. Bundan sonra öz kib vasitələri ilə Abış dünyada koronavirusu dünyanın ən təhlükəli xəstəliyi kimi təqdim etdilər. Dedilər ki, dünyada neçə milyon insanın həyatına son qoyacaq. Bu təbliğatı getdikcə artırdılar. Dünya iqtisadiyyatının fikrinə təsir göstərdilər. Hətta koronavirusun İran'da yayılması və bir neçə vətəndaşımızın ölməsi ilə ABŞ dövlət katibi Mike Pompeo İran xalqına təcrid siyasətini artırmaq məqsədilə bizim xalqımızı da Çin kimi hər tərəfli təcriddə saxlasınlar və bunu da etdilər. Onlar İranı hər tərəfli insibaya çəkməyə çalışdılar. Belə ki, bizim qonşu ölkələrdən müalicə üçün İran'a gedən qonşu ölkələrimizin sərhədlərini bağladılar. Bu çox qərbədir. Amma Abş düşünmürdü ki, bu xəstəlik öz ölkəsinə də gələ bilər. Onların Çinlə olan gediş-gəlişinə görə virus Vaşinqtona da çatdı. İlk mərhələdə Çin və İran və sonrakı mərhələdə Avropa və üçüncü mərhələdə Abşin özünə də çatdı deyir. Abş infeksion xəstəlikləri ilə mübarizə mərkəzindən bir mənbə qeyd edir ki, Abşda be mərdümə mə, bixa 2500 nəfərdən çox şəxs bu virusa yoluxub, lakin Abış bu məlumatların yayılmasının qarşısını alır. Koronavirusla bağlı İran və Çin əleyhinə təbliğat müharibəsi aparan Abış indi özü bu xəstəliyin qurbanına çevrilib. Abışda sığorta olmadığı üçün xərçəng ətdindən artıqdır. İndi Abış özü çoxlu ziyanə düşəcək. Sonda bir Quran ayəsi ilə tamamlayır və onlar hiyləşdirdilər və Allah da onların hiylələrinin cavabını verib resadi Allah hileə cavab verənlərin ən yaxşısıdır. Kəru və məkərəllah vəllahu xeyrül məkər.